Ben o insanın dersiyem. Mene öl dese ölesiyem. O benim ömrüm hayatım. Ben de yarımın nefesiyem. O benim ömrüm hayatım. Ben de yarımın nefesiyem. Onu hiç kim sevebilmez. Ne kadar ki sevirem ben. Onu kalbimin derin içlerinde cizlettiğim hemin adam. Odu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Odu kalbimin derin içlerinde cizlettiğim hemin adam. Odu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Məni sevdiyim, məni sevər. Demə xoş gün görməmişəm. Onu gördüyüm günə qədər. Demə xoş gün görməmişəm. Onu gördüyüm günə qədər. Onu heç kim sevə bilməz. Nə qədər ki sevirəm mən. Odu qəlbimin dərin içlərində cizlətdiyim həmin adam. Odu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Odu kalbimin derin içlerinde cizlettiğim hemin adam. Odu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Odu kalbimin derin içlerinde cizlettiğim hemin adam. Odu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Onu kalbimin derin içlerinde cizlettiğim hemin adam. Onu sevdiğim adam, onun yüreğinde başkadır yeri tamam. Bizim ailemiz Marif ailesinden, Sevda Xan Təbriz müəllimin ailesinden çok yakın olup, Yoldaşıngilin qonşuları, rəfiqədilər Neftçalada, Həsənabad kəndində. Marifi de buradan tanımışam. Ama ben Marifi hərbçi kimi elə təsəvvürümə gətirmirdim. Sonra eşitdim ki, bu xüsusi təyinatlarda qulluq edir. Marallanırdım. Elə bir şey danışmırdı. Həmişə deyirdi ki, elə yüngülvari, nəsə min axtarı, belə. Yəni elə bir işini açıqlamırdı. Ama sonra şəhidlik zirvəsinə çatdı. Dostları danışdı. Onun haqqında eşitdim. Şan almalarını, o yolu keçməklərini. Sən demə əməlli başlı qəhrəman imiş. Onun bədəni biraz o qədər də necə deyirlər hərbiçi bədəni deyildi. Amma onun hərəkətləri, onun qəhrəmanlığı böyük bir iz qoyub gedib. Malif nə? 2017-də ailə qurduq. 2 il Cəlləbadda qaldıq, 2 il Löşbatanda qaldıq. Hər ay təlimlərə gedirdi. Malif çox yaxşı uşaq idi, yaxşı oğlan idi. Nə bilim, yaxşı həyat yoldaşı idi. Instagram səhifəsində şəhidlərə dair belə lövhə gördüm. İstədim Marifsin də belə lövhə düzəldim ki, yadigar qalsın. Marifin ilk ölümü. Marifdən bizə qalan yadigar bulaq deyil. Nicat, Marif, ikisinin adına bulaq dikdirdik, istifadə verdik. İzra başçısı sağ olsun, Allah razı olsun, gəldi, iştirak elədi. İl cəmatı gəldi, onlar da iştirak elədi. Allah kənd cəmatından da razı olsun. Bizim şəhidlərimizə qiymət qoyur, qiymət deyir. Prezidentimizdən də hamısına Allah razı olsun. Həmişə dünyanın sakit olsun, bayrağımız uca olsun. Bütün şəhidlərimiz Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizin anasına, yoldaşına, yaxınlarına, hamısına səbir versin. Qazilərimizə də Allah can sağlığı versin. Həmişə biz qalib ölkəyik. Marifin bugün şəhid olduğundan bir il keçir. Nə bilim, heç ağlıma da sığışdıra bilmirəm ki, həyatda Marif yoxdur.
Elə bilirəm ki, elə Maarif həyatdadır, yaşayır. Mən elə gəlir ki, elə təlimlərdədir. Nə vaxtsa gələcək, ancaq təəssüflər olsun ki, Maarif nə bilim, qurub olunum Allaha. Allah bütün şəhid balaları cənnəti behişlik eləsin. Onların məqamları ucadır, çox ucadır. Biz xoşbəxt analarıq ki, o cür oğulların anası yox. Mən həmişə fəxr edirdim Maariflə, həmişə, həmişə. Maarifin adı gələndə də içim sevinirdi. O cür istəyirdim Maarifi. Dirliyin istəyirdim, dirliyin. İndi də fəxr edirəm balamdan. Çünki mən balam haqqında o qədər eşitmədiyim sözləri eşitdim ki, mən balam çox böyük qəhrəmanlıqla göstərib, çox böyük igidliklə göstərib. Çünki Filara xalım deyir ki, Sevda, Cəmalın yanından gələn döyüşçülər deyir ki, Maarif elə bir qəhrəmanlıq göstərib ki, mən çox darıxırdım ki, Maarifə orden verilməyib. Ancaq deyir, sosial şəbəkələrdə gördüm ki, Maarifə rəşadət ordeni verildim, çox verilib, çox sevindim. Çünki o ordenlən də artıq ordenlə layiq evladdır sənin oğlun. Doğrudan da biləymiş, mənim oğlum çox qəhrəman olub, çox igid olub, çox şücayətlər göstərib. Mən fəxr edirəm ki, Maarif kimi oğlun anasıyam. Allah cəmi şəhidlərə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Allah səndən də razı olsun, balam. Çox sağ ol, ana qurban. Yazdı şanlı ordumuz, zəfərlə taclandı milli ruhumuz, özünə qayıtdı cənnət yurdumuz. Artıq Qarabağın çiçəklənəcək Azərbaycan, zəfər günü mübarək. Minlərlə şəhidlər, bunca qazilər, nə də gördüyümüz o faciələr, nə qədər üstündən keçsə də illər, heç vaxt yaddaşlardan silinməyəcək Azərbaycan zəfər günü mübarək. Dalğalandı Qarabağda bugün zəfər bayrağımız, düşmənlərdən təmizləndi dədə-baba torpağımız, canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın, görün, 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün. Şəhidlik ən uca addır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Qarabağ türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı ordum yenilməzdir, daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır, gerisi cəfəngiyatdır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Thank you.
yerdə körpə balası qaldı. Allah o balasına özü dayaqdırsın inşallah. İlahi amin. Və o qəhrəmancasına bu işdən geri dönməmək arzusu ilə şəhid kişilər, bunlar balalarını qucağından yerə qoyub gözlərini yumub getdilər. Şəhidlərimizin ruhunun şad olsun inşallah. İlahi amin. Və sizə və bizə də onları şəfaətçi qərar versin. Şəhidlərimiz üçün qəlbinizdə gətirdiyiniz sözü gəlin Allahdan özümüz istəyək. Allah rəhmət eləsin. Döksən, könüllü vermisən, canını elvin. Fahrisən, bir elin, bir məhalısən. Gürurla deyilir, saraçlısan sən. Qəhrəman sayılmaz, hər baş kəsən. Dərs verdin düşmənə, qanınla elvin. Nəsiyyət almışsan dədən Qorqutdan. Məğrur düşmənləri qovmuşsan yurtdan. Məğrur döyüşlə, sanki bozqursan. Vətənə layiq bir oğulsan elvin. Qucaldın ən uca zirvəyə bala. Qoymadın dığalar vətəni ala. Qalmadın cəhbədə kimsədən qala. İndi sən vətənə şəhid sən elvin. Bütün şəhidlərimizin ruhu qarşısında baş edir. Soruşma nə üçün dərtlisən belə. Güllə səsləri həmdənim olur. Canları xilas edən igid bir insan. Düşmən gülləsinə nişancah olub. Torpaqdan yaranan torpağa döndü. Arzular qəlbində əbədi söndü. Gəncliyim bağlayıb şanlı bayrağa. Elvin şəhid adı ilə tarixə döndü. Demədi geridə arzularım var. Gözü yollarda bircə balam var. Gülən gözlərdə indi əzab var. Demə nə üçün dərtlisən belə? Elədin canını öz torpağına qurban şəhidim. Gözü yollarda qaldı yazıq anam can şəhidim. Yoğurub torpağa şəhid qanıyla, ucalıb qanlıya qovuşdu ruhun. Yurdumun mərd oğlu şəhid Elvinim. Mübarək əbədi ləyaqət yolun. Tanrıya ucalan sədaqət yolun. Bu sənin şərəfli şəhadət yolun. Yurdumun mərd oğlu şəhid Elvinim. Yurdumun mərd oğlu şəhid Elvinim. Allahın sevimli bəndəsən sən. Səninlə fəxr edir, qürur duyuram. Keş bilsən yoxluğun ağırdır necə. Yerin qəlbimizdə ucadan uca. Adını yaşadan dünya durduqca. O dövlət, o millət, o vətən oğul. Mənim Azərbaycanımın adının da canı var. Qəlbimin nə qorxusu, nə də həyəcanı var. Bilməyən bilə bilməz. Bu vətən ölə bilməz. Niyə, nədən, nə üçün? Çünki tükənməz gücün. Ham sənə can deyir, can. Azərbaycan deyir. Deyirlər oğullar düşmən təpəri. Sən etdin sinəni vətən sipəri. Qoydun öz arxanda sevən gözləri. Qəlblərdə işıq tək yanan qardaşım, ucaldın şəhidlik zirvəsinə sən. Şəhidlər ölmürlər, bunu bilirsən. Əbədi dünyanın cənnətindəsən. Ürəklərdə məskən salan qardaşım. Elin fəxr eləyir sən tək oğluyla. Oğul, oğul olur cəsurluğuyla. Ana layiqdir.
laylasının oxşamasıyla əbədi yuxuya dalan qardaşım. Afsabasın o torpağa, orada şəhid nəfəsi var. Qan qarışmış o torpaqda, sönmüş şəhid nəfəsi var. Qurban olum, yavaş gəlsin. O dağlarda, o daşlarda, qanışanlı bir ananın dağlar boyda yarası var. Qurban olum, ana torpaq, bək qızaqla sən balanı. Güllə dəymiş şəhidinin, evdə körpə balası var. Bütə varmış vətəninin, yarsız qalmış gəlini var. Gecə yarısı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün. Yavaş salon siqnalları, bir ananın, bir atanın, bala deyən naləsi var. Şanlı vətən, torpağına qurban olum, əyilməyən, hey uçalan bayrağına qurban olum. Dilimizdən heç düşməyən sözümüzsən, ləyaqətim, and yerimiz gözümüzsən. Əslində sən, ey vətən, elə bizim özümüzsən. Rahat uyul, vətən oğlu, məzarına qurban olum. Ölümünlə gələcəyə heç sönməyən işıq saçdın. Leyli, Məcnun, əfsanədir, şeiriyyətə sən yol açdın. Məğrur, igid duruşunla ürəklərə yol tapanım. Ən müqəddəs, ən şərəfli məqamına qurban olum. Zəfər çalan vətən oğlu, qüruruna qurban olum. Səni salamlayıram birinci olaraq. Allah səni var eləsin. Həyatda insan yadda qalan tarixlərindən olur da vacib günlər, xüsusi günlər. Bugünkü gün elə bir mən yaddaşımda xüsusi yeri var, diqqəti var. Sən də bizim yanımızda olduğuna görə, bizim dərdimizə şərik olduğuna görə sənə sağ ol, var ol deyirəm. Elvin adını çəkəndə mən belə fikirləşirəm də, insan şərt döyüşü atadan, anadan bir olsun, qardaş olsun. Elvin mənim üçün tamam başqa cür bir dənə varlıqdır. Döyüş xəttində bilirdik də bizim sağımızda, solumuzda hansı hərbi hissələri var. Elvin gil, səhv eləməmsə, noyabrın 5-də ya 4-də idi, bu 2 gün 1-də idi. Onlar düşüblər pusquya, çox gediblər. Dumana düşüblər, düşüblər pusquya, rabitənlə bizdən kömək istəyirlər. Koordinat istəyirik, koordinat verənmirlər, gedənmirlər. Üstündən vaxt keçir, Elvin yox, mən evlə danışa bilmirəm. İki dənə nəslin gözün ağı qarası uşaqlıqları bir yerdə keçən adam yoxdurlar. Valideyn üçün nə qədər çətin olsa, biz üçün də çətin idi orada. Prosta ki, biz sağ olduğumuzu bilirdik, bilirdik ki, onlar bizdən narahatdılar. Onlarla prosto bir dənə əlaqə saxlamaq lazımdır, zəng eləmək lazımdır. Üstündən vaxt keçəndən sonra mən bildim ki, Elvin şəhid olub. Əlaqə saxlayanda evlə əlaqə saxladım ki, atama deyəm ki, Elvindən xəbər gözləməyində Elvin şəhid olub. Atam dedi ki, nə yalan deyim, səndən nə gizlədim. Elvin ücret dəfn eləmiş. Onda adam bir dənə istəyirsən ki, mən onda elə bir Elvin üçün ağladım. Mən özüm könüllü getmişəm, döyüşlərdə iştirak eləmişəm, yürəklə iştirak eləmişəm. Heç kimin mənə çağırmağına səfərbərliyə ehtiyac olmadan özüm gedib iki dəfə ərzə vermişəm və qurban olmalıdan ki, o forma girmək yenə də mənə qismət olur. Belə bir dənə söz var, deyir, torpaqdan pay olmaz, həqiqətən də pay olmaz. Elvin mənə yaddaşımdan silinməyən bir dənə bir şey, ayrı bir dünyadır. Yatanda da Elvin yaddaşımdadır, duranda da Elvin yaddaşımdadır. Mən bura gələndə, oradan Qırmızı Bazar yüksəkliyi deyilən bir yer var, Xozavəndin axırı Şuşan. Elə bir şey girəcəkdi həmin istiqamətdən. Bu bir böyrü Topxana meşəsidir, Şuşan meşəsidir. Mən oradan üstündə haradasa bir ay olardı. Gəzdirdim o torpağı, götürdüm o torpağı.
Elvincil bilirdim de bu istiqamətlərde şəhid olur. Bu torpağı mən gətirdim. Elvinin məzarının üstündə yenə də orada. Onu da bibimcildə bilirlər. Xüsusi diqqətlə saxlayırlar o torpağı. Bəlkə də bizim kadrımız qutarar, çatmaz yəni mən danışacaqlarımı. Bibimi mən elə bir şey anban yaşayıram, görürəm. Bəzən olur ki, bacardığım qədər gec gəlməyə çalışıram ki, yəni onu görəndə, onun gözünün içinə baxanda, onun körpəsini görəndə elə bir mən bütün qolum, qənədim qırılır. Onlar bizim şərt deyir ki, bir yerdə döyüşmüşük ya ayrı. Əyində forma giyinib, ayağına batinka giyinən hər bir kəs yaşam təhlükəsi olaraqdan yaşayıb orada. 2019-dan bəri tanımışam Elvini. Elvin həqiqətən də vətəninə, millətinə bağlı insan idi. Həməşə bayrağın uca tutan insan idi. Hətta bizim toyumuzda arxamızda da bayraq var idi, maşında da bayraq var idi. Bayrağını çox sevirdi. Elvin haqqında nə qədər danışsam azdır. Allah bütün Azərbaycanın şəhidlərinə rəhmət eləsin, məkanları cənnət olsun, ailələrinə, doğmalarına səbir versin. Elvin iyun ayından Füzulidə təlimlərdə iştirak eləyib, günlərlə, 10 günlərlə, bir həftələrlə orada olurdu, Füzulidə olurdu. Çox əziyyət çəkib, həqiqətən də torpaqlarımızın azadlığı uğrunda bütün şəhidlərimiz kimi. 27-sindən müharibəyə qalxıb, qardaşına xəbər verib ki, bəs biz bu müharibəyə qalxırıq, özünüzdən məğayət olun, ailəm sizə əmanətdir. Və mən də bu sözü işitdim, həqiqətən çox pis təsir edir insana. Yenə də dualara sarıldıq, dualar elədik çoxlu ki, bəlkə inşallah. Heç fikirləşmirdik ki, Elvin şəhid olar gələr. Sonra eşitdik, 28-i yaralanıb. 2 həftə, 13 gün saatlı xəstəxanasında yatdı. Yaraları tam sağalmamış, yenidən Erməni BMP-sini təmin eləyərək Qubadlı döyüşlərinə qatıldı. Orada da yenidən yaralanıb, amma bizə deməmişdi. Yəni, Elvin qala bilərdi, amma vətənin, torpağın ailəsindən, övladından, anasından, atasından üstünü tutdu. İkinci rəfədə orada yaralandı və həmin ərəfədə, Qubadlıda yaralandığı ərəfədə oğlu İman dünyaya gəldi, gəldi onu gördü. Qolları hətta qəlpə olduğuna görə demişdi ki, bu qoluma verməyin, bu qolum ağırlıq da götürə bilmərəm. Bu bursu qoluna almışdı imanı. Oğlun gördü, yenidən qayıtdı. Heç bir qüvvə onu saxlaya bilmədi. Noyabrın 3-cü axırıncı danışığımız olub, sübh azanında. Zəy vurub, bir kəlmə anası, atası mənə danışıb. O bu, qələbə oldu, prezident açıqlama verdi ki, bəs Qarabağ aldı, azaddı artıq bütün torpaqlarımız. Şəhidlərimizin, qazilərimizin sayəsində, cənab prezidentimizin sayəsində və gördük ki, Elvinin telefonuna zəng çatmır. Neçə dəfə zəng edib, bizə deyirdilər ki, bəlkə Şuşada set tutmur, bəlkə orada olar da. Biz də arxayın olduq ki, Elvinə bir şey ola bilməz. Yəni, indiki günə qədər biz özümüz hərdən deyirik ki, inana bilmir, yəni inanmaq olmur. Və o zirviyə də hələ mənəm insan qismət olmur. Halal çörək yiyənlər ora qismət olur. Onlar Allahın ən gözəl dərgahındadırlar, İmam Hüseyn qonağıdırlar. Və 18-ci xəbəri gəldi, noyabrın 18-ci günü şəhid xəbəri gəldi. Bütün sevənlər sarsıldı. Şəhadət də hər insana qismət olmur və həqiqətən də görsən də oradan çox insan qayıdır. Deyir, kaş biz də şəhid oluyduq. Şəhidliyi həqiqətən də uca bir məqamdır. Allah hamısına rəhmət eləsin. 19 noyabrın 19-cu günü dəfn olundu. Artıq bu gün bir il tamamdır. Bir il ərzində Elvinə medallar təqdim olundu. Şəhidliyindən sonra cənab prezidentimiz tərəfindən Şuşanın azad olunmasına görə fərqlənmə medalı, bir də ki, vətən uğrunda medalı təqdim olundu. Başda prezidentimiz olmaqla çox sağ olumu bildirirəm. Şəhidlərimizin ailələrinə qayğı göstərirlər. Allah bütün şəhid valideynlərinə səbir versin və icramız şəhidlərimizin abidə kompleksini əbədiləşdirib, onlara da çox sağ olumu bildirirəm. Mən də özümə söz vermişəm ki və Elvinə söz vermişəm ki, imanı ona layiq hərbiçi böyüdəcəm. İnşallah Allah qismət eləsin. Fəxr edirəm ki, Elvin kimi insanın həyat yoldaşıyam. Elvin bizim fəxrimizdir. Elvin vətənpərvər bir evlad idi. O hərbidə işləməsə də bu yolu gedəcəkdi. Allah-u Teala ona elə bir ürək vermişdi ki, o vətəni
xalqı ailəsindən bizdən daha çox istəyirdi. Elvin sentyabrın 27-sində Füzuli istiqamətində döyüşlərə qatıldı. Sentyabrın 29-unda birinci dəfə yaralandı. Hələ tam sağalmamış, yaralı ikən yenidən döyüşlərə qatıldı. Oktyabrın 21-də evladı dünyaya gələndə gəldi bir saat, yarım saat kimi evladını görüb yenidən, heç qolunun qəlpələri də çıxmamışdı, sol əli ilə görüşürdü. Yenidən döyüşlərə qatıldı. İkinci dəfə orada bir də yaralanıb, bizə heç deməyib, yüngül olub yarası. Orada sansasda mı, qospitalda mı malicə alıb, yenidən döyüşlərə qatılıb. Hərdən danışırdıq, dayısı ilə, bizi ilə, hamı ilə danışırdı. Ya danışmasa da biz ailəsindən xəbər tuturduq Elvindən. Elvin haqqında belə xatirələr danışmaq bizi üçün çox çətindir, ağırdı. O, mənim oğlumla yaşıdı idi. 2 ay bir-birlərindən day oğlu, bir oğlu fərqləri var idi. İkisi də 93-cü ildəndi. Mənim oğlum da döyüşlərə qatılmışdı. Hərbi komissarlığından oğlumu snayper üzrə o manga komandiri kimi çağırmışdılar. O da artıq döyüşdə idi. Hansı istiqamətdə döyüşdüklərini bilmirdi. Çünki onlar hərbi sür olduğuna görə bizə demirdilər. Amma əlaqə saxlayırdılar day oğlu, bir oğlu. Axırıncı dəfə Elvinlə danışmışdı oğlum da. Elvin demişdi ki, narahat olma qaqa, hər şey yaxşıdır. Bu erməni dığaların qov, sağ-salamat elimiz obamıza qaydacaq. Day oğlu, bir oğlu Elvinlə Suzaytın axırıncı danışıq oldu. Ondan sonra onlar bir də danışmayıblar. Hərə bir istiqamətdə döyüşdə. İndi hamı özünüz bilirsiniz ki, döyüş şəraitində tam danışmaq olmurdu, hər şeydə demək olmurdu. Elvin şəhid gəldi, oğlum isə başından qəlpə yarası almışdı, amma yarası biraz yüngül olduğuna görə qospitala düşməmişdi. Özləri elə dağda malicə eləmişdilər, elə orada da qalmışdı. Oğlum sağ gəldi, Elvin isə şəhid. Mənim oğlum üçün çox ağır idi gəlib bibisi ilə görüşmək. O bibisi ilə gəlib görüşməyi, nə bilim, o bir Allah bilir ki, nətər gəldi. Ayağı gəlsə də ürəyi gəlmirdi, nə bilim, ürəyi gəlsə də ayağı gəlmirdi. Çətin, biz Elvinin də şəhid olmağı noyabrın 10-unda atəşkəs oldu. Hamı bir evladından bitər xəbər tutduqsa da Elvinlə xəbər çıxmadı. Biz 8 gün Elvini 9 gün axtardıq. Noyabrın 10-undan 18-inə kimi hər yeri axtardıq. Noyabrın 18-ində saat 3-dən sonra 4-ün yarısı belə xəbər gəldi ki, Elvin şəhid gəlir. Mən indi hər dəfə Elvini gedib yad elədikcə, Elvin haqqında danışanda mən ona baldızım oğlu yox, öz balam deyirəm, Elvin balam deyirəm ona. Allah bütün şəhidlərimizi rəhmət eləsin, atalarına, analarına, ailələrinə səbir versin, güc-qüvvət versin, Elvinin o bir dənə balasında bizim gözümüzdə çıraq eləsin. Elvin uşaqlığından vətənpərvər uşaq idi, Elvin mehriban uşaq idi, gülər uşaq idi, Elvin özünə dost qazanan uşaq idi. Xidmətdə də Elvini həmişə başın uca eləmişdi. Xidmətdə də onu çox istəyirlərdi. Yəni, Elvin ailəsin, uşağın, vətəni onlardan üstün tutdu. Bir də yadigar uşağı qaldı. Elvin gəlib uşağın xəstəxanadan çıxartdı. Yaralı-yaralı xəstəxanada uşağı qucağına verəndə dedi ki, mən bu qoluma verməyin, mən bu qolumdan götürə bilmirəm. Elvin bir saatlik gəlib uşağını gördü, onunla şəkil çəkdirib, anasına dedi, ana, mən gedirəm, vətən dardadır, mən yadigarıma yaxşı baxarsan. Elə getdi, Elvin şəhid oldu. Mənim Azərbaycanım, adının da canı var, qəlbimin də qorxusu, nə də həyəcanı var. Bilməyən bilə bilməz, bu vətən ölə bilməz. Niyə, nədən?